2021-ci ilin oktyabr ayına qədər Şəki Pəhk Kombinatında iş olmuşam və bu koronavirus əleyhinə vaksin oluna bilmədiyimə görə məni qanunsuz şəkildə Şəki Pəhk Kombinatından işdən çıxarıblar. Kanalımıza müraciət edən Şəki şəhər sakini Tural Məmmədov bildirir ki, onu COVID-19 peyvəndi edilmədiyi üçün qanunsuz şəkildə işdən çıxarıblar. O, bununla bağlı aidiyyatı qurumlara müraciət edərək onun hüquqlarının pozulmasını bildirib. Lakin heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Problemim budur ki, 2021-ci ilin oktyabr ayına qədər Şəki Pəhk Kombinatında iş olmuşam və bu koronavirus əleyhinə vaksin oluna bilmədiyimə görə məni qanunsuz şəkildə Şəki Pəhk Kombinatından işdən çıxarıblar. Yazmadığım yer qalmayıb, açmadığım qapı qalmayıb. Demək olar ki, ambusmandan Şəki əmək müfəttişliyinə qədər, dövlət əmək müfəttişliyinə qədər ambusmanımıza, yəni sosial fonda qədər hər tərəfə məktub yazmışam. Özüm az təminatlı ailəyəm, himayəmdə iki uşaq var. Mənə qarşı böyük qanunsuzluq olunur. Bütün haqlarım, bütün insan haqlarım, işçilik haqlarım hamısı tapdalanıb. Xahiş edirəm, mənim bu şikayətimə baxasınız, mənim şikayətimi işıqlandırasınız. Məni qanunsuz şəkildə işdən çıxarıblar. Koronavirus əleyhinə vaksin olmadığıma görə mən bunlardan vaxt istədim. Dedim, mənim rayon həkimim, sahə həkimim ofuskadadır. Mənə bir 15 gün vaxt verin, mən sizə əks göstəriş kağızı gətirim. Əgər həkim icazə verirsə, mən vaksinimi olunum. Buna da bunları razı sala bilmədim. Məni qanunsuz şəkildə işdən çıxartdılar. Xahiş edirəm, mənə köməkli göstərəsiniz. Mənim problemimi işıqlandırasınız.